Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyəli məşhur caz müğənnisi, piyanocu İlham Gəncər vəfat edib. Oxu24.com NTV-yə istinadən xəbər verir ki, bu barədə sənətçinin oğlu məlumat verib. 100 yaşlı sənətçi Bodrum'daki evində dünyasını dəyişib. Qeyd edək ki, İlham Gəncər Türkiyədə caz musikisinin inkişafına mühüm töhfələr verib. Onun bu janrda müəllifi olduğu Zamanın Qızları, Bak Biri Varmış, Biri Yokmuş və digər əsərləri sənətçiyə böyük şöhrət gətirib. Allah rəhmət eləsin.